Novruz bayramı ilə əlaqədar olaraq martın 20-sindən aprelin 1-nədək ölkədə qeyri-iş günü elan olunub. Bu da qatarlarda sərnişin daşımada artıma gətirib çıxaracaq. Sumqayıt şəhər İcra Hakimiyyəti başçısı Zakir Fərəcovun tapşırığına əsasən Sumqayıt Dəmir Yol Vağzalından sağ və sol istiqamətlərdə iməclik işlərinə başlanılıb. Təmizlik Departamentinin əməkdaşları Saray Körpüsü və Stansiya Sumqayıtədə dəmir yol xəttinin kənarlarını tullantılardan təmizləyiblər. Bunun üçün əraziyə xeyli sayda canlı qüvvə cəlb olunub. Qeyd edək ki, Sumqayıt şəhəri Təmizlik Departamentinə verilmiş yeni texnikalarla gündəlik olaraq təmizlənir. Qeyd edək ki, Təmizlik Departamenti hər gün növbəli şəkildə şəhərin təmizliyinə diqqət yetirir. Şəhərin hər bir ərazisi xüsusi nəzarətdə saxlanılır. Sumqayıtın küçə və prospektləri gündəlik olaraq təmizlənir. Səki daşları yuyulur. Tullantılar xüsusi texnikalarla daşınır. Elə bunun nəticəsidir ki, Sumqayıt öz gözəlliyi və səliqə-səhmanı ilə bir nümunədir. Təmizlik Departamentinin əməkdaşları xidməti ərazilərində, hətta şəxsi təşəbbüsləri ilə onların xidməti ərazilərinə daxil olmayan ünvanlarda da təmizlik işlərini görür. Bunu da yalnız şəhərini sevən, onun inkişafı üçün əllərindən gələni əsirgəməyənlər edə bilər.